Axırıncı dəfə nə vaxt görüşmüsünüz? Axırıncı dəfə keçən həftə. Bayaq da danışdıq ki, bəlkə bu gün də görüşdük. Mən də neçə gündür köhnə dostlar mövzusuna qəhrəman axtarırdım. Sən demə qəhrəmanım ilə anam imiş. Anamdır deyə demirəm. O həqiqətən sadiq dostlardandır. 30 ildən çoxdur ki, davam edən dostluq münasibətləri var. Keçib gedən illər onları bir-birindən uzaq sala bilmədi. Əksinə, dostluqlarını daha da gücləndirdi. 13 yaşında mən məktəbimi dəyişdim. İlk dəfə yeni məktəbə getdim. Orada da təbii ki, heç kimi tanımırdım da. Sümüzər gəldi, yaxınlaşdı mənə. İlk dəfə özü yaxınlaşdı. Yaxınlaşdı, soruşdu, adın nədir, xoş gəlmisən. Başladı mənlə, dəqiq yadımdadır, nədən danışdıq. Başladı mənlə söhbət eləməyə, həmin andan dəqiqədən isinçdik bir-birimizə. Həmin andan indiyə qədər də biz rəfiqəyik. Bizim bir dənə də rəfiqəmiz var, Sevda. Biz həmişə üçümüz bir yerdə olurduq məktəbdə. Məktəbdə bizi üçlük kimi tanıyırdılar. İnsanın dost çağrıdan neçə dəfə bəxti gətirə bilər? Bax, bu sualın maraqlı cavabı var. Onlar sadəcə üç dost deyillər. Bizimlə tanışdığımız musiqi məktəbində oldu. Mən kanon sinfində orada təhsil alırdım. Mən ikinci sinfə keçəndə Arzu ora birinci sinfə daxil oldu. Onda mənim 10 yaşım var idi. Sənin də 9 yaşın var idi, hə. Asosiyonalda da bir qrupa düşdük. Orada da bir yerdə oxuduq. Bir yerdə oxuyandan sonra elə o vaxtdan indiyə qədər də bir yerdəyik. İllər ötüb, yaş artdıqca qayğılar da çoxalır. Amma əsl dostluq məhz belə məqamlarda özünü bəlli eləyir. Onlar çətinliklərə məğlub olub əlaqələri itirən yox, problemin öhdəsindən birlikdə gəlib münasibətləri daha da möhkəmləndirən dostlardır. Mən artıq olar ki, bir 25 ildir ki, musiqi məktəbində dərs deyirəm, kanun ixtisası üzrə. Elə Humayla elə həmən o məktəbdə də oxumuşuq. Zəng gəlir, özü gəlir yanıma. Görüşürük, danışırıq, oradan çıxıb gedirik, nə bilim, vaxtımız olanda gedirik özümüz üçün rahat bir məkana otururuq, söhbət edirik, xatirələrimizi yadımıza salırıq. O bir fraza var, deyirlər ki, əsl dostluq göydəki ulduzlar kimidir. Onların orada olduğunu bilirsən, görsən məsələlərdə orada olduğunu bilirsən. Bilirsən ki, hər vaxt yanında səni başa düşəcək insan var, dəstək olacaq, anlayacaq biri var. Biz də heç vaxtı aramızda doğrudan da söz-söhbət olmayıb. Yəni, indiki gənclərdən görürəm ki, nəsə bir şey olan kimi küsürlər, inciyirlər. Mən məhtal qalıram ki, bizim aramızda belə şeylər olmayıb həqiqətən də. Dost olmaq asandır, amma dost qalmaq hər adamın işi deyil. Dostluqlarınız daim olsun.